Salam hörmətli izləyicilər. Bugün sizinlə mənəm Zümrüd Abid qızı. Bugün dayanmadan inkişaf edən, bizə və sizə doğma olan Qəbələ televiziyasıyla bağlı sizinlə söhbət etmək istəyirəm. Qəbələ televiziyasının izləyiciləri, abunəçiləri dayanmadan artmaqdadır. Bunun səbəbi isə Qəbələ televiziyası bir brenddir. Bugün isə Qəbələ sakinlərindən Qəbələ televiziyasıyla bağlı razılıqları, Qəbələ televiziyasının haqqında hansı verilişlərin verilməsi ilə bağlı sorğu keçirəcəyik. Elə bunu demişkən keçək Qəbələ sakinləri ilə bağlı sorğuya. Salam, bir dəqiqə vaxtınızı almaq olar. Olar, ben. Zəhmət olmasa özünüzü təqdim edin. Aləmmədov Fuad, Bum qəsəbəsindənəm. Aha. Siz Qəbələ televiziyasını izləyirsiniz. Bəli. Bəs Qəbələ televiziyasında verilişləri və hansı verilişlərin verilməsini istəyərdiniz, nə barədə? Röportajlar maraqlıdır məncə. İnsanlar haqqında suallar verirsiniz. Bunlar maraqlıdır. Daha çox məncə küçədə məsələn maraqlı yarışmalar olur sizdəki, məsələn, hansısa bir şəxsə yaxınlaşıb nəsə bir söz sorsmaq filan. Yəni belə yarışmaların daha çox olmasını xoşlayıram, istəyirəm. Qəbələ televiziyasını izləyirsinizmi? Belə daimi izləyicisiyəm desəm yalan olar, amma izləmişliyim var. Bəs Qəbələ televiziyasının hansı verilişi bəyənirsiniz və bu da hansı verilişin verilməsini istəyirsiniz? Bir ara bir şey var idi sizdəki, məsələn, yerə düşən pulu sakinlərə qaytarmaq kimi. O tipli şeylər olsa daha yaxşı olar məncə. Bir dəqiqə vaxtınızı almaq olar. Zəhmət olmasa özünüzü təqdim edin. İslamov Nihat. Qəbələ televiziyasını izləyirsinizmi? Bəli, izləyirəm. Bəs Qəbələ televiziyasının hansı verilişi bəyənirsiniz və hansı verilişin olmasını istəyirsiniz? Veriliş deyəndə belə futbolla bağlı, Qəbələ futbolundan bağlı belə verilişlər olsa maraqlı olar. Qəbələ televiziyasını izləyirsiniz? Bəli. Bəs Qəbələ televiziyasında hansı verilişi izləyirsiniz və hansı verilişi görmək istəyirsiniz bundan sonra? Valla, maraqlı verilişlər də daha izləyirik həmsini. Sizin verilişi tamam izləyirik ki, hər yerdə xəbər var, hər yerdən bilirsiniz. Ona görə də daim, məsələn, izləyicimin birincisisiniz. İzləyirəm, hərdən izləyirəm. Bəs hansı verilişi daha çox sevirsiniz və hansı verilişin verilməsini istəyirsiniz gələcəkdə? Belə müsahibələr izləyirəm. Aha, çox sağ olun. Əxtiyar məsələlə toxunanda xoşum gəldi, sağ olun, Allah razı olsun. Qəbələ televiziyasını izləyirsinizmi? Qəbələ televiziyasında hansı verilişi daha çox sevirsiniz və hansı verilişin verilməsini istəyirsiniz gələcəkdə? Hamısı. Aha, çox sağ olun. Valla, belə gündə olan şeylərdən isə deyim, insandan maraqlı olan şeylər, yəni ona izləmək istəyərdim mən. Beləliklə, hörmətli izləyicilər, daha bir sorğunun sonuna çatdıq. Növbəti sorğularda görüşmək diləyilə. Bunu da xatırladaq ki, Qəbələ televiziyası ilə 099-399-0036 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz.